بسم الله الرحمن الرحيم. ألف لام را تلك آيات الكتاب المبين. إنا أنزلناه قرآنا عربيا لعلكم تعقلون. نحن نقص عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين. Rollarda Mahmud Pakniyat, Ketayun Riyahi, Mustafa Zamani, Cəfər Dehqan, Abbas Əmiri və başqaları. Ssenari müəllifi Fərəcullah Sələhşur. Quruluşçu operator Nasir Kavusi. Rəssam Fərhad Əlizadə Ahi. Səs operatoru Əhməd Əmiri. Bəstəkar Peyman Yəzdani. Səs rejissoru Rıza Nərmizadə. İstehsal müdiri Mühəmməd Sadiq Azin. Prodüser və rejissor Fərəcullah Sələhşur. Hazreti Yusuf. Perverdigara, sənin səmanı bulud örtüb, amma yağış Yaqubun gözlərindən yağır. Rahilə 11 il idi ki, bu övladının intizarındaydı. 11 il idi Fəddan qadınlarının tikanlı sözlərini eşidib, dözürdü. Ona nə qədər sonsuz, nə qədər zürriyyətsiz deyiblər. Baş kahin məni bağışdasın. Bu gecə Yaqub və ailəsi üçün yuxu görmüşəm. Məni tək qoyun. Yaqub və ailəsinə tanrıların lənəti olsun. Yaqubun küfrü cavabsız qalmayacaq. O cəzalandırılmalıdır. Ey əzəmətli iştar, Yaqub və ailəsinə öz qəzəb odunu yağdır. Bu gecə Rahilə və övladı məhv olmalıdır.
bu gecə Rahilə və övladı məhv olmalıdır, məhv olmalı. Bundan belə mən Rahilə ilə övladına görə narahat deyiləm. Qorxuram ki, onların ölümü məbədin, bütpərəstlərin sevincinə səbəb olar. Qorxuram ki, bu neçə illər ərzində bütpərəstləri məhv etmək üçün çəkdiyim zəhmətlər hədər getsin. Kömək ol. Övladımla yoldaşıma nicat ver. Onların nicatı Fəddan əhlinin ayılmağına səbəb olacaq. Onların nicatı işlərin siqutu, təkallahlığın şirkə, bütpərəstliyə qələbəsi olacaq. Ey mehriban Allah, kömək elə. Kömək elə. Kömək elə. Gecənin bu vaxtı bu nur hardandır? Rahilə ayıldı. Ağrılar yenə başladı. Rahilə. Rahilə. Deyəsən, yağış yağmaq istəyir. Güman eləyirəm, göylər də Rahilənin halını ağlamaq istəyir. Bu, tanrıların qəzəbinin nişanəsidir. Tanrıların qəzəb atəşi nazil olacaq. Yaqub və onun ailəsi cəzalanacaq. Ey böyük iştar, tanrıların məqamını qoru. Öz qəzəb atəşini Yaquba və ailəsinə yağdır. Yəni, Rahilənin övladı salamat doğuldu? Bəs işlərin qarğışı, istərin cadusu necə oldu?
Qoy İffətdən cəmatı sənin qüdrətini, istərin cadusunu görsünlər. Ey böyük iştar, bizi sevindir. Ey ana tanrı, qoy sənin dostların, Yaqubun Allahının zəifliyini, güçsüzlüyünü görsünlər. Salam olsun Allahın peyğəmbərinə. Salam olsun Allahın elçisinə. Allahın salamı olsun hamınıza. Körpənin qədəmləri mübarək olsun. Mübarək olsun. Allaha lütfünə görə şükürlər eləyirəm. Ondan sənlə evladımız üçün xeyir-bərəkət istəyirəm. 11 ildir sənin yolunu gözləyirdik. Niyə belə gecikdik? Övladınızın qız ya oğlan olduğunu soruşmursunuz? Yusif oğlan adıdır, yoxsa qız? Hardan bildiniz? Sizə kim dedi? O kəs ki, bir saat əvvəl gəlişinin müjdəsini verib. Bu yağışda sənin qədəmlərinin bərəkətindən doğulub, xoş gəlmisən. Rahilə və övladı salamatdılar. Sən bir yağışa bax, quraqlıqdan canımız qurtaracaq. Niyə başa düşmürsən? Yağış Yaqub və Rahilənin övladı doğulduğu vaxt yağmağa başladı. Rahilə və övladı salamatdır. Hə, görürsən necə ayağı düşərli və mübarək uşaqdır. Cəmaat, niyə durmusuz? Qoyun, dəvə qurban eləyin. Həddanı bəziyin. Yaqubun Allahına şükr eləmək lazımdır. Bugün qızımın yenidən həyata qayıtması və fəddanın quraqlığının son günüdür. İstər. İstər. İştarın məbədi yanır. İştarın məbədi otlub yanır. Məbəd yanır? Məbəd. Cənab. İştarın məbədi yanır. Nə olub dedin? İştarın məbədini od bürüyür.
Görəsən orada nə baş verib? Mənlə gəlin. Məbəd yanır! Məbəd ot tutub yanır! Məbəd yanır! İşlərin məbədi yanır! Kömək eləyin, ay cəmat! Su gətirin, su! Kömək eləyin, məbədi söndürək! Məbəd yanır! Məbədi ot bürüyüb! Ay cəmat, su gətirin, məbəd yanır! Tez, tez, su daşıyın! Məbəd yanır! Məbəd yanır! Su, su! Məbədi ot bürüyüb! Kömək eləyin! Tez, tez! Kömək eləyin, ay cəmat! Biraz cəld olun! Məbəd yanır, ay cəmat! Kömək eləyin! Su gətirin, su! Yağış hər yeri yuyub aparır. Bəs görəsən məbədin odunu niyə söndürmür? Təəccüblü deyil? Bəs, cadigar işlər? O alovun içərisində yanıb kül oldu. Onu xilas eləyə bilmədik. Cadigar yandı. Cadigar işlər yandı. Yəni işlər də yana bilər? Onun üçün bir şey eləmək olmaz? Məyər atəş məbəd kahinlərini də yandırır. Məlum oldu ki, kahinlər də yanırmış. O idi qüdrətli işlər. Özü də kahinlər də otdub yandılar, özlərini xilas eləməyi bacarmadılar. Bəs istər deyirdi, Rahilə və övladı həlak olacaq. Bəs nə oldu? O ki, özü məhv oldu. Cənab Laban, hara gedirsiniz? Yaqubun Allahına iman gətirməyə. Bəs siz deyirdiniz, Yaqub, Fəttan cəmatının bədbəxtliyinə, məhvinə səbəb olur. Amma əksinə oldu. Yaqubun övladı özü ilə həm yağış, həm də bol ruzu gətirdi. Gedək. Dayanın. Dayanın, hara gedirsiniz? Dininizi müdafiə eləyin. Dayanın. Ay cəmat! Hara gedirsiniz? Məbəd ot tutub yanır. İşlər məhv olacaq. Baş kahin yanır. Qayıdın, ay cəmat, hara gedirsiniz? Alovu söndürmək lazımdır. İşləri xilas eləyin. Məbədi söndürün. Kömək eləyin. Qayıdın, ay cəmat. İlahi rəhmət olan bu yağış sanki cəmaatın ruhunu həm də cismini təmizlədi.
Sizin evladınızın mübarək qədəmlərini görə Fəttana yağış yağır. Onu bizə göstərməyəcəksiniz. Mən gəlmişəm ki, sizin peyğəmbərliyinizi qəbul edeyim. Çünki sizin övladınızın gəlişi ilə bütpərəslərin məbədinin dağılmasını və Fəddanın quraqlığının sona çatdığını öz gözlərimlə gördüm. Yusif'in qədəmləri mübarəkdir. Amma işlərin məbədini məhv eləyib Fəttana bu yağışı yağdıran mənim Allahımdır. Tək olan Allah. Onu görmək istəmirsiniz? Mən və ailəm sənin Allahının qüdrətini görmüşük. Bugün Fəddan cəmatı da həm sənin Allahının sonsuz qüdrətini, həm də öz daş tanrılarının acizliyini gördülər. Bura tək olan Allaha iman gətirmək üçün gəliblər. Ey Allahın nəbisi, ey Allahın peyğəmbəri, bunların qəlbini iman nuru ilə işıqlandır. Hamınız Farisin sözləri ilə razısınız? Razıyıq. Mənlə birgə deyin. Biz bütün cansız və daş tanrılardan. Biz bütün cansız və daş tanrılardan. Eləcə də yerdəki tanrılardan. Eləcə də yerdəki tanrılardan. Bezmişik. Bezmişik. Biz tək olan Allaha iman gətiririk. Biz tək olan Allaha iman gətiririk. Yerlərin və göyün Allahına. Yerlərin və göyün Allahına. Və onun bütün peyğəmbərlərinə, elçilərinə iman gətiririk. Və onun bütün peyğəmbərlərinə, elçilərinə iman gətiririk. Onların əmrlərinə itaət eləyirik. Onların əmrlərinə itaət eləyirik. Allahın İştar məbədinə bəla nazil etdiyi vaxtdan 5 il keçir. 5 ildir ki, Fəddan Aram cəmatı Allahın rəhmətinə qovuşub. Yaqub peyğəmbərin həyat yoldaşı və Yusifin anası Rahilə yeni doğulacaq körpənin intizarındadır. Yusif. Bəli, ana. İndi atanla birgə səhraya gedəcəyik. Nə yaxşı oldu, ana. Əlbəttə, gedək. Yaqubdan uşaq olmayanda da onun sevimlisi idi. İndi isə 10 qat artıq. Yaxşı, mənlə Zülfə kənizi. Yaqubla oturub durmağa ləyaqətimiz yoxdur. Bəs anan Ləyə necə? Bəlkə işi var. Ya da ki, səhranı dolaşmaq üçün halı yoxdur. Mən nə bilim? Bilər, atan Rahilədən başqa heç kim istəmir. Ha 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 ha
15 il bundan əvvəl səndən ilk görüşüm bu quyunun kənarında olub. Mən elə həmin gün bilmişəm ki, sən mənim bibim oğlusan. Mən də bildim ki, sən mənim dayım qızısan. Bir-birimiz olan məhəbbətin başlanğıcı məhz həmin gün oldu. Atam İsağla anam Rəfiqə məni sənə tərəf meyilləndirmişdilər. Gedək, gedək, uşaqlar uzaqlaşdılar. Atam biləndə ki, mən elçilik eləmək istəyirsən, Mehriyəmin 7 il qoyunlarını çobanlıq eləmək təyin elədi. Mən də qəbul elədim. Amma 7 ildən sonra məni bacın Ləya ilə evləndirdi. Başqa çarə yox idi. Bəddanın adətinə görə kiçik bacı böyükdən əvvəl ərə gedə bilməz. Yenə də 7 il sənə görə Labana çobanlıq eləməyə razılaşdım. Laban bilirdi ki, 70 ildə desəydi, yenə də qəbul eləyərdim. Bax, nə tez keçdi. Hə. İstəyirəm tezliklə doğulduğum yerə, Kənana qayda. Yaxdan çıxalım. Kim qalib gəlsə atanın canişin olacaq. Gəl. Sən gəl. Bəlkə onlar dalaşırlar. Narahat olma. Onlar yarışırlar. Elə bilirlər ki, hər kim qalib gəlsə, canişinim olacaq. Yaqub peyğəmbəri tanıyırsan? İshak peyğəmbərin oğlu. Hə, tanıyıram. O və övladı Fəddanın xeyir-bərəkətidir. Onu harada görə bilərəm? Əmir Laban onun dayısıdır. Onun yanına ged. Nə istəyirsən? Kənandan gələn elçiyəm. Əmirlə işim var. Arxamca gəl. Dinə, qızım bura gəl. Sən Yusiflə biraz oyna, mən də gedim anana kömək eləyim. Yaxşı. Rahilə, vaxtın az qalıb. Mübarəkdir. Allahın peyğəmbəri də bilir.
Salam baba. Salam ata, xoş gəlmisən. Salam. Nə əcəb bizi yada salmısan. Ata, nəsə olub? Nəsə baş verib? Bu gördüyünüz kişi Kənandan gəlib və bizə heç də yaxşı xəbərlər gətirməyib. Yaqub oradadır. Bəh-bəh, dayımla abam. Nə olub? Yol azmısan? Nə qədər çətin olsa da, ümid edirəm ki, eşitməyə gücün çatar. Nə olub axı? Atan İsaq peyğəmbər dünyasını dəyişib. Babamız Allahdanıq və ona tərəf qaydacaq. Ey Allahın nəbisi, qərarınız nədir? İshaq peyğəmbərin vəfatından sonra Kənan əyalətinə peyğəmbərlik eləmək sizin öhdənizdədir. Bacınız Faiqə dedi ki, bu sözü mütləq sizə çatdırım. Onda siz getməlisiniz? Ölüm hamını ağışına alacaq bir həqiqətdir. Heç kim ondan qaça bilməz. Hətta övliyalar və peyğəmbərlər belə. Dərdimə şərik olduğunuz üçün hamınıza minnətdarım. Allahdan özüm üçün səbir və dözüm diləyirəm. Ey Allahın peyğəmbəri, əgər biz sənin əmrlərinə itayət eləyəcəyimizə söz versək, Fəddanda qalarsan mı? Mən Fəddanın cəmaatını sevirəm. Sizi tərk eləmək mənim üçün də çətindir. Amma bu mənlik deyil. Mən öz xoşumla getmirəm ki, öz istəyimlə də qalam. Allahın köməkliyi ilə sabah Kənana tərəf hərəkət eləyəcəyik. Biz də hazırıq. Mən və yoldaşım əşyalarımızı yığmışıq. Siz ara bilə. Sizlə Kənana. Ömrümüzün sonuna dək sizdən ayrılmayacaq. Siz bizlə gələ bilməzsiniz. Yaxşısı budur ki, Fəddanda qalasınız. Mənim evim, əkin yerlərim sizin üçün yaxşı yaşayış, dolanışıq yer olar. Amma mən həyatımı sizə borcluyam. Əhd eləmişik ki, nə qədər ömrümüz var, sizə xidmət eləyək. Yoldaşının da, qohumlarının da sənə ehtiyacı var. Bura sizin vətəninizdir. Sizin də mənə heç bir borcunuz yoxdur. Burada qalmağınız yaxşıdır. Allaha şükürlər eləyirəm ki, bizi hidayət nuru ilə ziynətləndirib. Neçə illərdə sizlə yaşayıram. Sizin qəminizə, sevincinizə şərik olmuşam.
sizdən ayrıldığıma görə narahatam. Siz bir vaxt bütpərəst idiniz. Tək olan Allah öz iman nurunu qəlbinizə yağdırdı. Siz bütləri atıb, tək olan Allahı seçdiniz. İlahi dəvətin və imanınızın qədrini bilin. Nəbadə ilahi nurun yerini küfrün qaranlığı tutsun. Yaqub olsa da, olmasa da, uca və tək olan Allah sizin əməllərinizə, fikirlərinizə nəzarət eləyir. Allah yardımcınız olsun. Yaxşı yol. Sağ olun. Sağ olun. Allah, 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 Allah sizi qorusun. Yolunuz açıl olsun. Allah amanında. Biz görüşənə dək. Sən bu uzun illər ərzində mənim üçün çobanlıq elədiyinə görə muzdalmadın. Nə sərvətim var, nə də qoyun quzun. Mən qoyunlarımın yarısını sənə və qızlarıma hədiyə eləyirəm. Ümid varam bu sürü ilə yaşayışınızı təmin edə bilərsiniz. Təşəkkür eləyirəm. Allah sizə çoxlu xeyir bərəkət versin. Minnətdaram ata. Allah sizə xeyir versin. Bu Yaqubun haqqıdır. Mən gərək bu neçə illərin zəhmətinə görə onu layiqincə mükafatlandırım. Yaxşı yol. Sağ olun. Sağ olun. Allah sizi qorusun. Allah amanında. Biz görüşənə dək. Yaxşı yol. Sağ salama. Allah amanında. Yaxşı yol. Sağ olun, Allah amanında. Yaxşı, görüşənə dək. Sağ olun, sağ salamat gedin. Xala, niyə görə Bəlhə ilə Zülfə anam Rahiləyə paxıllıq eləyirlər? Bunu sənə kim deyib? Hamı bunu deyir. Yahuda özü dünən Zülfə ilə Bəlhədən eşidib. Uşaqlar belə işlərə baş qoşmamalıdırlar. İndi ki sual vermişsən, cavab verərəm. Bəlhə əvvəllər anan Rahilənin kənizi idi. Rahilənin uşağı olmadığı üçün o Bəlhəni atana hədiyyə elədi ki, ondan övladları olsun, həm də atanın razılığını qazansın. Bəlhə Dan və Nəftalını dünyaya gətirdiyi üçün Rahilə və Yaqubun hörmətini qazandı. Təbiidir ki, sənin dünyaya gəlişinlə o elə fikirləşdi ki, daha əvvəlki kimi sevilməyəcək. Bu da onun paxıllığına səbəb olur. Zülfə də sizin kəniziniz idi? Bəli. Mən də Rahilənin bu hərəkətini görüb öz kənizimi onlara hədiyyə elədim. İstəmədim ki, atanın məhəbbətini qazanmaqda Rahilə məndən qabağa keçsin. Zülfə də Cad və Əşri dünyaya gətirib. Labi, Şəmun, nə inirsiniz? Geri qalan qoyunları qaytarın, qaytarın deyirəm.
Ləyə. Sən elə gəlmir ki, Yaqub Həddindən çox Rahilənə əziz tutur. Bacıma paxılıq eləmək üçün səbəbim yoxdur. Nə övladlarının sayı mənimkindən çoxdur, nə də Yaqubun mənə olan məhəbbəti. Bu halda paxılığın nə mənası var? Bu təbiidir. O bacısını mənim ayağıma verməyəcək ki. Yolumuz yaman uzun oldu. Elə də çox yol qalmayıb. Köçəri tayfaların yaşayışı bax belə keçir. Həm səfər eləyirlər, həm də yaşayırlar. Ləyə, Ləyə. Kənana nə qədər yol qalıb? Təqribən 3 fərsəx. Dözə bilərsən? Yox, yox, dözə bilmirəm. Ləyə. Yahuda, Labi, Şamun, çadırı qurun, burada dayanacaq. Kənanda qabilə tapmaq olar? Cira. Tez Kənana get, bacım Faiqəni bir də qabiləni bura gətir. Tez ol, tələs. Çalış, tez qayıt. Ləyə, Ləyə. Səbirlə. Rahiliyə kömək eləyin. Səbirlə, bacım. Yavaş, yavaş, ehtiyatlı olun. Ocaq qalayın. Zülfə palaz gətir. İndi. Səbr elə. Nə olub ana? Halın yaxşı deyil. Narahat olma. Heç nə olmaz. Dinə, Yusifi apar. Qoy qalsın Ləyə. Qoy qalsın Ləyə. Biraz döz bacım. Ana, bırax məni. Ana, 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 ara gedirsən. Ana, ana. Dinə, Yusif apar. Gəl, ana, ara gedirsən. Gəl, Yusif, gəl. Gəl, oğlum, gəl. Nə olub, oğlum? Yusif, sən ora getməməlisən. Ata, anama görə qorxuram. Niyə, oğlum? Heç nə olmayıb. Narahat olma, narahat olma. Allah özü ona rəhm eləsin. Əvvəlki doğuşu da çətin idi. Az qalmışdı əldən gedə. Yaquba deyin, dua eləsin. Nə oldu? Rahilənin halı necədir? Hələ bir xəbər yoxdur. Ləyə dedi ki, Rahilə üçün dua eləyəsiz. Halı yaxşı deyil. Harda olsa Qabilə indi gəlib çatar. Əgər biraz dözə bilsəydi. Ondan müğayət olun. Ata, anam bizim yanımızdan getmək istəyir. Bunu sənə kim dedi? Yusif, o sənin üçün qardaş gətirmək istəyir. Amma mən qorxuram. Qorxma, oğlum. Narahat olma. Dinə, get qardaşınla oyna. Gedək.
Əgər bu dəfə də keçən doğuşu kimi olsa, Allah ona rəhm eləsin. Çətin ki, sağ salamat qutarsın. Olmaz ki, qədər ağzıva açmayıb bayquşluq eləməyəsən. Biraz səbr eləyin. Qabilənin dalınca gediblər. Kənan elə də uzaq deyil.